Azərbaycanın ayrılmaz tərkib hissəsi olan Naxçıvan Muxtar Respublikası. Burada işlənən ayrılmaz ifadəsi əbəs deyil. Tarixə sökənsək, izahatına varmış olarıq. Xülasə, bu yer 28 il bundan öncə mənfur düşmənin işğal planının növbəti ünvan olub. O zaman ordusu, silahlı qüvvələri olmayan Azərbaycanın eyni zamanda Naxçıvanın taleyi təhlükə altındaydı. Ölkənin əsas hissəsi ilə əlaqəni itirən Muxtar Respublikanı ermənilər 3 tərəfdən blokadaya almışdı. Yalnız bir nəfərin siyasi müdürkiliyi, qətiyyəti və cəsarəti ilə Naxçıvan düşmən hədəfinin nişanından qurtuldu. Ümumilli lider Heydər Əliyevin. Bu aspektdə Naxçıvanı qorumaq, müdafiə etmək baxımından Ulu Öndərin müstəsna xidməti xüsusilə vurğulanır. Qətiyyətlə deyə bilərik ki, Azərbaycanın bugünkü zəfərinin təməli də elə o vaxt qoyuldu. Məhz buna görə Prezident İlham Əliyevin mayın 10-unda Naxçıvana 15-ci səfəri rəmzi məna daşıyır. Səfər çərçivəsində ölkə başçısı bir sıra sosial-iqtisadi obyektlərin açılışında iştirak etdi. Bu, Naxçıvanın inkişafının və çiçəklənməsinin bariz nümunəsi idi. Aydın oldu ki, ağır sınaqlarla üz-üzə gələn Naxçıvan illər ərzində yüksələn templə inkişafa doğru addımlayıb. Təkcə onu demək kifayətdir ki, qazlaşmanın səviyyəsi artıq 100% çatıb. Elektrik enerjisi ilə təchizat 100% çatıb və Naxçıvanda çox böyük enerji potensialı yaranıb və vaxtı ilə Naxçıvanda işıq yox idi, enerji yox idi. Azərbaycandan gələn xətlər də Ermənistan tərəfindən kəsilmişdi. Tək bu deyil, bütün şəhərlər artıq magistral yollarla bir-birinə bağlanıb. İçməli su layihələri bütün şəhərlərə əhatə edir. Sənaye potensialı inkişaf edir, artır. Naxçıvan Muxtar Respublikası son 20 il ərzində iqtisadi artımın templərinə görə rekordismen bölgəyə çevrilib. Kənd təsərrüfatı ilə bağlı görülən işlər də bəhrəsini verir. Açılışı baş tutan süni mayalanma mərkəzi bunun bariz nümunəsidir. Yaxın 4-5 ildən sonra Naxçıvanda sütçülük sahəsində artıq bütün işlər tamamlanmış olacaq və südlə də Naxçıvan özünü necə ki əsas digər ərzaq məhsulları ilə təmin edir, edəcəkdir. Yəni bütün bunlar Naxçıvanın inkişafının təzahürüdür. Görülən işlər sırasına Asan Xidmət Mərkəzinin tikintisi də daxildir. Üstəgəl Naxçıvanda da DOST Mərkəzinin yaradılması haqqında prezident göstəriş verib. Eyni zamanda Naxçıvan çox böyük turizm potensialına malikdir. Yeni uçuş əmmə zolağının açılışını qeyd etdik və turistlərin Naxçıvana gəlməsini biz stimullaşdırmalı. Əlbəttə, pandemiya ilə əlaqədar bütövlükdə turizm sektoru tənəzzülə uğrayıb, amma pandemiyadan sonra əminəm ki, Naxçıvana gəlmək istəyən xarici qonaqların sayı daha da artacaq. Bir sözlə, Muxtar Respublika hər tərəfli inkişaf edir. Əlbəttə, Naxçıvan Muxtar Respublikasının təhlükəsizliyinin təmin edilməsində, hərbiçilərin xidmət və məişət şəraitinin yaxşılaşdırılmasında hərbi aerodromun və hərbi hospitalın açılışlarının böyük önəmi var. Ümumiyyətlə, demək olar ki, Naxçıvanın müdafiə potensialının möhkəmlənməsinə xüsusi diqqət göstərilib. Təsadüfi deyil ki, mənim göstərişimlə Naxçıvanda ümum qoşun əlahiddə ordu yaradılmışdır və ordu ən müasir silah və texnika ilə təchiz edilmişdir. Bütövlükdə Azərbaycan ordusuna xaricdən gətirilmiş texnikaların böyük əksəriyyətinin nümunələri Naxçıvanda mövcuddur. Naxçıvan ümum qoşun əlahiddə ordunun döyüş qabiliyyəti yerindədir və 3 il bundan əvvəl keçirilmiş uğurlu günlük əməliyyatı bunun bariz nümunəsidir. Naxçıvanda görülən işlər çox şaxəlidir. Ordubad dəmir yolu stansiyasının yaradılması həmin işlərin nümunədir. Bu, bir daha ölkə rəhbərinin Naxçıvana səfərinin təsadüfü olmamasının göstəricisi oldu. Zəngilanı Naxçıvanla ayıran cəmi 40 kilometrlik Zəngəzur dəhlizidir, hansı ki açılmalıdır və açılacaqdır. Bu, Naxçıvanın həm də strateji ərazi olmasının təsdiqidir. Horadiz-Ağbənd dəmir yolunun təməl daşının qoyulması bir daha Naxçıvanın əhəmiyyətindən xəbər verir. Azərbaycan ərazisində Horadiz-Ağbənd dəmir yolu tikiləndən sonra bütün infrastruktur yaradılacaq. Beləliklə, Şərqi Zəngəzur bölgəsində yerləşən Zənginanı Qərbi Zəngəzurla, ondan sonra Ordubad vasitəsilə Naxçıvanla və Türkiyə ilə birləşdirmək növbəti tarixi nailiyyətin təzahürü olacaq. Sadalananların hər biri Naxçıvanın inkişafı, çiçəklənməsinin göstəricisidir.